Məşhur Bollywood aktyoru Rishi Kapoor vəfat edib. GTV telekanalı məlumat verir ki, uzun müddətdir xərçəng xəstəliyindən əziyyət çəkən 68 yaşlı aktyor Mumbai şəhərinin xəstəxanalarından birində vəfat edib. Rishi Kapoor əfsanəvi hind kino xadimi, rejissor və aktyor Raj Kapoorun oğlu idi. Bir çox ekran əsərlərində yer almış aktyor daha çox Bobby filmindəki rolu ilə məşhurdur.